yeni məktəb binalarının inşası, mövcudlarının isə müasir səviyyədə yenidən qurulması təhsil sahəsində aparılan islahatların nəticəsidir. Bu layihələrin icrası nəticəsində təhsil müəssisələrində yüksək şəraitin yaradılması, müəllimlərin tədrisin keyfiyyətinin artırılmalarına da imkan verir. Milli qəhrəman Polad Həşimov adına Sumqayıt şəhər 28 nömrəli tam orta məktəbdə dövlətin təhsilə göstərdiyi diqqət və qayğıdan bəhrələnib. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov məktəbdə yaradılan şəraitlə tanış olub. Təhsil müəssisəsinin direktoru Pərviz Musayev məktəb haqqında məlumat verib. Bildirib ki, məktəbdə 2030 şagird təhsil alır. Ötən il məktəbin qəbulu 70% olub. Qeyd edək ki, Sumqayıt təhsili daim ön sıralardadır. Belə ki, 2020-2021-ci dərs ilində Sumqayıt şəhəri ümum təhsil məktəblərinin 11-ci siniflərini 2920 nəfər məzun başa vurub. Onlardan 2475 nəfəri ali məktəblərə sənəd verib. Qəbul imtahanlarında iştirak edən məzunlardan 1794 nəfəri, yəni abituriyentlərin 72% ali məktəblərə qəbul olunub. Onlardan 150 nəfəri 600-dən çox bal toplayıb. O cümlədən 650-dən çox bal toplayanların sayı 40 nəfərdir. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov məktəbin kollektivini Novruz bayramı münasibəti ilə təbrik edib, onlara gələcək həyatlarında uğurlar arzulayıb. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.